Milli Məclisdə Azərbaycanın mədəniyyət paytaxtı Şuşa şəhəri haqqında qanun layihəsi birinci oxunuşda müzakirəyə çıxarılıb. Şuşa şəhərinin inzibati sərhədləri daxilində Şuşa şəhəri dövlət qorğu yaradılır. Layihə abidələrin bərpası, qorunması, təbliği, ətraf mühitin mühafizəsi və digər məsələlərə əhatə edir. Həmçinin Şuşa şəhəri dövlət qorğunun xüsusi nümayəndəlik nəzdində yaradılacaq publik hüquqi şəxs tərəfindən idarə edilməsi nəzərdə tutulur. Şuşa şəhəri dövlət qorğunun maliyyələşdirilməsinə fiziki və hüquqi şəxslərdən dəstək məqsədi ilə xüsusi fondun yaradılması təsbit edilir. Əslində bu insanlarımızın, xalqımızın fikirləri, arzuları da bu istiqamətdə çox yüksək idi. Eyni zamanda Şuşa şəhəri dövlət qorğunda hüquq mühafizə və məhkəmə orqanları istisna olmaqla digər orqanların öz xidmətlərini 3 inzibati binadan Asan, DOS və KOB evləri və yalnız elektron qaydada göstərəcəyi nəzərdə tutulur. Millət vəkilləri işğaldan azad edilən ərazilərdə özəlləşdirmə zamanı yerli sakinlərə üstünlük verilməsini təklif edirlər. Xüsusi mülkiyyətdə olan abidələr satışa çıxarıldıqda dövlətin üstün hüququ olmalıdır satın almada. Amma bunun gerisi də olmalıdır. Yəni özəlləşdirmədə eyni üstün hüquq Şuşa sakinlərində olmalıdır. Bilirsiniz ki, işğaldan azad olunmuş torpaqların heç birisində özəlləşdirmə aparılmayıb, dövlətimizin buna imkanı olmayıb. Və sabah gec-tez bu özəlləşdirilmə aparılanda məhz o yerlərin sakinləri üstün hüquqa malik olmalıdır. Plenar iclasda həmçinin elektrik enerjisi istehsalında bərpa olunan enerji mənbələrindən istifadə haqqında yeni qanun layihəsi də birinci oxunuşda müzakirəyə çıxarılıb. Yeni nəsil enerji mənbələrindən istifadənin Qarabağda prioritet olması gözlənilir. Biz Qarabağı cənnətə çevirmək üçün bu yaşıl bir təbiəti qorumaq üçün mütləq alternativ bərpa olunan enerji orada istifadə olunmalıdır. Və bu istiqamətdə prezidentin müvafiq göstərişləri və strateji planı var və sürətlə biz bu prosesə qanunvericilik bazanı yaratmağa məcburuq. Ümumilikdə 18 məsələnin müzakirəyə çıxarıldığı plenar iclasda Dövlət qulluğu haqqında qanuna dəyişiklik layihəsi də birinci oxunuşda qəbul edilib. Nəriman Kərimli, Rüfət Əliyev, İTV Xəbər.